Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Türkiyə gözəliyindən tənqidlərə cavab Miss Türkiyə 2024 evin qalibi Edil Bilgen onu təhqir və tənqid edən insanlara efir vasitəsilə cavab verib. Axşam az xəbər verir ki, o, həmin insanların fikirlərini önəmsəmədiyini bildirib. Mən türk qadınıyam, Türkiyəni təmsil edirəm. Bununla qürur duyuram, çox xoşbəxt və həyəcanlıyam. Ölkəmizdə bir çox qadın və uşaq cinayətləri yaşandığı vaxtda mənə yazılan mənfi şərhləri insanların boşluğuna verirəm. Onlar biliyi olmayan, fikri olan insanlardır. Bu fikirlər mənim üçün önəm daşımır.